Hər kəsə salam dostlar. Axşamınız xeyirli olsun. Deməli, satışa çıxan PCP'miz var. İstifadə olunmayıb, yenidir. Bir dəqiqə sizi tanış eləyəcəm PCP'mizlə. Kral Empire X modeli. Burada da deyir Puncher Empire X. Belə çox gözəl qundağı da var. Belə bəzəkli taxtası var. Çox maraqlıdır. Qara, biraz qaraya oxşuyur elə bil. Hə, deməli qardaşlar, bunun üstündə nasos veriləcək. Təzə nasos, pakovka. Yəni açılmayıb, işlənməyib. Nə silah, nə nasos. Mağazinləridir, 2 ədəd. Bu da təkli mağazindir və dolmuşluqdur. Bunun üzərində verilir. Və onu da deyim ki, heç silaha hələ hava da vurulmayıb, sıfırdır. Hələ havası belə vurulmayıb. Kimə istəsə, kimə lazım olsa, kim maraqlansa, səhifədəki nömrə ilə əlaqə saxlaya bilər. Mənim özümdə də olub bundan, çox qəşəng pispidir. Əladır.